canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlandırılır. Maar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorumun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyatının eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək, səmərəli vaxt keçirmələrinə dəstək məqsədilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Süleyman Səni Axundov 3 oktyabr 1875-ci ildə Şuşa şəhərində anadan olub. O, uşaq yaşlarında atasını itirdiyi üçün dayısı Səfərlilə bəy Vəlibəyovun himayəsində böyüyüb. Süleyman Səni Axundov 1885-1894-cü illərdə Gori müəllimlər seminaryasında təhsil aldıqdan sonra 3-cü dərəcəli rus-tatar məktəbinə müəllim təyin edilib. O, ömrünün sonuna kimi pedaqoji fəaliyyətlə məşğul olmuş, yazıçı, jurnalist kimi tanınmışdır. Süleyman Sani Axundov 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin 1-ci qourultayında iştirak eləmişdir. 1920-1921-ci illərdə Qarabağ vilayətinin maarif şöbəsinin müdiri 1922-1930-cu illərdə Bakıda məktəb müdiri vəzifələrində çalışmışdır. 1922-ci ildə Azərbaycan ədib və şairlər ittifaqının ilk sədri seçilmişdir. Ədəbi və pedaqoji fəaliyyətinə görə 1932-ci ildə ona əmək qəhrəmanı adı verilmişdir. 1921-ci ildən 1930-cu ilədək fasiləsiz Bakı Soveti üzvü, Bakı icraiyə komitəsinin namizədi və Azərbaycan mərkəzi icraiyə komitəsinin üzvü olmuşdur. İkinci il adlı dərs kitabının müəllifidir. Süleyman Sani Axundov 29 mart 1939-cu ildə 63 yaşında vəfat etmişdir. Süleyman Sani Axundov. Əhməd və Mələkə. Qışın orta ayı idi. Soyuqdan qaçıb evlərdə gizlənmişdi. Hacı Səmədin külfəti isti otaqda süfrənin başına cəm olub yemək üçün onu gözləyirdi. O isə obro otaqda öz işinə məşğul idi. Hacı Səməd 50 yaşında saf ürəkli, rəhimdil bir kişi idi. Hacı Səmədin külfəti qoca anasından, arvadından, 9 yaşında bir oğlundan və bir də 7 yaşında qızından ibarətdir. Hacı Səməd oğlu Məhəmmədi ibtidai şəhər məktəbində oxudurdu və bu ildən də qızı Fatmanı şəhər qız məktəbinə vermişdi. Hacı Səməd başqa müsəlman atalara bərəks olaraq uşaqlarının dərslərinə, ədəb və tərbiyəsinə çox fikir verərdi. Hacı Səməd işini qotarıb yemək otağına gəldi. O süfrənin başında əyləşdi. Yeməyə başladılar. Şam qotardı. Hacı Səmədin xörəyin üstündən çay içmək adəti idi. Bu vaxt külfətə ya kitab ya gündəlik qəzetlərdən oxuyardı. Bu da olmasaydı, gezib gördüyü vilayətlərdən danışardı. Buna görə də gözlüyü gözünə taxıb əlinə qəzeti götürəndə hamı sakit olub onun danışığını gözləyirdi. Hacı Səməd isə səsinə çıxartmayıb öz-özünə yavaşca dan oxumağa başladı. Fatma bu sakitliyə davam eləmeyib qoca nənəsinə dedi. Nənə, mənə bir qorxulu nağıl söylə. Fatmanın qardaşı Məmməd bacısından bu sözü eşidib dedi. İndi ki qorxulu nağıl istəyirsən, bəs niyə o gün ümmənə Məlik Məmməd nağılını söyləyəndə divadı gələn vaxt nənənin qucağına qısıldın? "Yox, mən heç qorxmurdum," deyə Fatma cavab verdi. Bu halda Hacı Səməd qəzeti yerə qoyub dedi. "Yaxşı qızım, bu gecə nənənin əvəzinə mən sənə bir qorxulu nağıl söylərəm, bu şərtlə ki qorxmayasan." Yox, ata, qorxmaram, söylə. Hacı Səməd çaydan bir neçə qurtum içib başladı. Qızım, biri vardı, biri yoxdu. Şimal-şərqdə meşə içində, çay kənarında Tatarçıq adında bir kənd vardı. Bu kəndin əhli əkinçilik və çarvadarlıqla güzəran elyərdi. Qızım, həmin nağıl olunan kənddə Nurəddin adında bir kişi vardı. Bu Nurəddinin 10 yaşında Əhməd adlı bir oğlu, 6 yaşında Mələkə adlı bir qızı və Xədicə adında bir arvadı vardı. Nurəddinin sənəti əkinçilik idi və malqaradan ancaq bir atı vardı. Nağıl olunan zaman bahar və yay çox quraqlıq keçməyə görə o vilayətdə taxıl susuzluqdan yanıp tələf oldu. Çox çəkmədi ki, ətraf və əknafda acılıq başlandı. Payızın əvvəlindən Nurəddin arabasını qoşub şəhərə kirayəçiliyə getdi. Orda qazandığı pulu 4 gündən 5 gündən bir evinə göndərərdi. Külfəti də onunla güzəran elyərdi. Əhməd kənd məktəbində oxuyurdu. Atası tərəfindən gələn məktubları asancca oxuya bilərdi. Bir neçə gün bundan əcdəm Əhməd yazıb atasından özü üçün bir başlıq və bacısı üçün bir əlçə istəmişdi. Hər ikisi bu şeylərin tezcə alınmasını xahiş eləyirdi. Lakin 5 gün keçdi, 1 həftə keçdi, 10 gün keçdi. Atalarından bir xəbər çıxmadı. Xədicə bəlkə qorxuya düşmüşdü. Evdə pul və çörəy də tükənmişdi. Bir dəfə, əziz balalarım, söz vaxtına çəkər. Belə bir gecədə, qarlı çovuğun şiddətli vaxtında Əhməd və Mələkə atalarının yolunu səbirsizliklə gözləyən zaman Kimsə qapını döydü. Uşaqlar cəld "Atam gəldi" deyə qapıya tərəf yüyürüşdülər. Amma onun əvəzinə kürəkə bürünmüş, əlləri əlcəyli, başı başlıqlı qonşuları Şahabəddin içəri daxil oldu. O kişinin Orəddinlə bərabər arabaçılığa getmişdi. Bunu görəcək Xədicənin ürəyi ni qorxu aldı. Uşaqlar "Əmi, bəs atamız hani?" deyə soruşduqları vaxt ondan cavab almadılar. Şəhabəddin Xədicəni bayıra çağırıb, ərinin atlı arabalı dərəyə uçurub ölməyini xəbər verdi və onun cibindən çıxan 6 manatı verib, cəld getdi. Xədicə ruhu qaçmış, nitqi tutulmuş halda içəri girdi və uşaqlarının bağrına basıb zard-zər ağladı. Buların ahnaləsi, boranın gürültülü səsi bir-birinə qarışmışdı. Bular axırda sakit oldular. Əhməd anasından soruşdu: Ana, bu aclıq ildə atasız biz necə dolanacağıq? Acından öləcəyik. Qorxma oğlum, bu saçlarımı satıb sizi ac qoymaram, deyə Xədicə oğluna təsəlli verdi. Sonra hər ikisini soyundurub yatağı ozandırdı. Bir azdan sonra uşaqlar yuxuya getdilər. Amma o gecəni Xədicə süpə kimi yata bilmədi. Fikir, xəyalat onu götürmüşdü. Sahibsiz arvad, yetim uşaqlar Aclıq ildə necə dolansın. Bir neçə müddət keçdi. Xadijənin pulu lap qutardı. Yavaş-yavaş ev şeylərini satmağa başladı. Xadijə bir də baxdı, gördü ki, evdə heç bir şey qalmayıb. Uşaqlar da acırdı. Çörək üçün hansı qonşuya getdisə, əli boş qayıtdı. Çünki hamı buların günündə idi. Acından zavallı uşaqlar taqət və gücdən düşmüşdülər. Yazı Xədicə hər yerdən ümidi kəsilmiş, dizlərini qucaqlayıb bir küncədə mumiya kimi oturmuşdu. Gizlin ağlamaqdan gözlərinin yaşı da qurumuşdu. Qızım, axşam oldu, acından mələyikənin qırmızı yanaqları saralmışdı. Birdən Fatma özünü atasının qucağına atıb dedi: "Ata, demə, demə, qorxuram." Hacı Səməd qızının başını sığallayaraq dedi: "Qorxma qızım, dalı yaxşıdır. Qulaq as. Harda qaldım? Hə." Xədicə mələkəni soyundurub yerə qoydu ki, bəlkə yuxuya gedə. Amma yazığı tipil rahat ola bilmirdi. Axırda Xədicə onu sakit eləmək üçün dedi. Qızım, Mələkə, gözlərini yumub yat. Onda gecə mələk bacamızdan sənə çörək salar. Mələkə gözlərini yumdu. Bir azdan sonra yuxuya getdi. Amma Əhməd anası ilə oyaq qalmışdı. Gecədən xeyli keçmiş, bacadan gümbultu ilə bir şey içəri düşdü. Ana və oğul diksinmiş ayağa qalxdılar ki, görsünlər o düşən nədir? Gördülər ki, ağzı bağlı bir torbadır. Xədicə əli əsəsə -əsə, torbanın ağzını açdı. Gördülər ki, içi çörək, yemiş, cücə, yumurta və qeyri-yeməli şeylərlə doludur. "Bunu görəcək Əhməd" dedi. "Ana, gördünmü? Mələk bacamızdan bizə çörək saldı." Xədicə heyranlıqda qalıb cavab verə bilmədi. Bu halda torbanı boşaldanda içindən kağıza bükülmüş bir yumruş əy çıxdı. Açanda gördülər ki, hamısı qızıl puldu. Bunu görən ana və oğul daha da artıq təəccüb elədilər. Bu halda Əhmədin gözünə pula bükülmüş kağızda yazı sataşdı. Ana, "Burda yazı var, qoy görək nədir?" deyə Əhməd kağızı oxudu. "Qızım Məlikə, mən bir qoca səyyaham." Yolda evinizin yanında Faytonumun çarkı oxdan çıxdı. Onu salıncaqan mən istədim ki, siz də biraz qızınıb rahat olam. Qapıya gəldikdə anan dediyi sözləri eşitdim. Geri qaydı bu şeyləri və pulu sənin üçün hazır elədim və təzədən gəlib bacanızdan atdım. Yaşa qızım, yaşa. Mən qoca babanı da yatdan çıxartma. Xuda afiz. Səyyah Cəmaləddin. Bu halda mələkə oyanıb dedi: Ana, Mələk bacamızdan çörək saldımı? Bəli, qızım. Ancaq Mələk yox. Baban Cəmaləddin deyə Xədicə Mələyikənin qabağını yeməli şeylərlə doldurdu. O gecəsi 2 bala, 1 ana şadlıqlarından bilmirdilər ki, neynəsinlər. Axırda hamı şad xürrəm yıxılıb yatdılar. İndi siz də əziz balalarım, durun, yatın. Səhər dərsə gedəcəksiniz. Bu sözlərlə Hacı Səməd sözünü tamam elədi. Əsərin sonu. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək səmərəli vaxt keçirmələrinə dəstək məqsədi ilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın Test ilə yayımlandırılır.